Şabran rayonu ərazisində yerləşən və 5-6-cı əsrlərə aid Çıraqqala abidəsində bərpa konservasiya işləri Prezident İlham Əliyevin müvafiq sərəncamına əsasən 2019-cu ilin iyul ayından başlayıb. Mədəniyyət Naziri Anar Kərimov dünya əhəmiyyətli tarix və mədəniyyət abidəsində aparılan işlərə baxış keçirib. İşlər barədə nazirə məlumat verilərək bildirilib ki, Çıraqqala müdafiə kompleksinin divarlarının bəzi hissələrində böyük aşınma və dağıntılar baş verib. Təqribən 2 hektar ərazini əhatə edən 17 bürcdən ibarət olan Çıraqqalanın bürc və divarlarındakı vəziyyət heç də ürəyə son olmayıb. Kompleksin salamat qalan yerlərinin yüzlü körgü hissələrində dağıntılar əmələ gəlib. Aparılan bərpa konservasiya işləri nəticəsində 8 bürc əvvəlki vəziyyətinə qaytarılıb. Abidədə görülən işlərin mühüm əhəmiyyət kəsb etdiyini bildirən Nazir Anar Kərimov, kompleksin əraziyə turist axınının artması baxımından önəmli mədəniyyət nümunəsi olduğunu qeyd edib. Bizim məqsədimiz bizim qədimdən qalan mirasımızı, tariximizi yeni nəsillərimizə ötürmək, göstərmək, təbliğ etmək və eyni zamanda təbii ki, beynəlxalq səviyyədə də belə bir müstəsna əhəmiyyət kəsb edən abidəni, tarix mədəniyyət abidəsini beynəlxalq səviyyədə təbliğ etmək. Bununla bağlı planlarımız da var. Gələcəkdə bu abidəni və digər istehkam deməli müdafiə istehkam qurğularını deməli UNESCO-nun ümumdünya irs siyahısına daxil edilməsi planlarımız var. İşlərin çətin relyeflə ərazidə aparıldığını deyən nazir, prosesə yerli mütəxəssislərlə yanaşı, xarici ekspertlərin də cəlb olunduğunu bildirib. Bərpa işlərində Azərbaycan yerli ekspertləri iştirak edir, mütəxəssisləri iştirak edir. Heç də asan şəraitdə keçirilmir, ona görə də fürsətdən istifadə edərik. Mən istərdim bizim bu bərpa işində cəlb olmuş ustalarımıza, deməli mütəxəssislərimizə təşəkkürümü bildirəm. Amma eyni zamanda xarici ekspertlər də artıq cəlb eləmişik, onlar da gəlib baxıblar və bu bərpa işlərini yüksək qiymətləndiriblər. Qeyd edək ki, tarixi abidəni ziyarət edənlərin rahatlığını təmin etmək məqsədi ilə ərazidə yerləşən meşənin içindən qalaya qədər 2 metr enində 530 metr uzunluğunda yol salınıb. Tam yararsız vəziyyətə düşmüş körpü qaya daşları ilə bərpa olunub. Sıldırım qayalar üzərində, qala ətrafı ayaqaltılar quraşdırılıb. Körpü ilə qala arasında qayalar üzərində yol çəkilib. Taxtadan asma pillələr quraşdırılıb.